yaxşılığa doğru etsin. Başqa nə deyirsiniz? Yaxşılığa konkret etsin. Cəmaat kütlə əziyyət çəkir. İnsanların yaşayış tərzi biraz yaxşılaşdırır. Heç Avropanın üzvü də olmamış, bizim öz irəliləyişimiz, öz gücümüz, bizim mərdlərimiz, dövlət başçılarımız, prezidentimiz, vəzifədə çalışanlarımız, məyər bunlar azdır. Bu söz azadlığı, sonra fikir azadlığı müəyyən dərəcədə irəliləyiş olub. Amma tam mənasında demək ki, Avropa standartlarına uyğundur. Belə bir şey mən hiss eləməmişim. Küçədə belə səlavodla gəzməyə qabaq, yox idi axı belə səlavodla gəzməyə. Dəyişilmir, nə dəyişilmir? Daha da pis olub, yaxşı olmayıb.